Değerli izleyiciler, ümidvaram yaxşısınız. Bizim bugünkü mövzumuz, deməli, ümumi tarix 6-cı sinif CSG nömrə 6 olacaq. Elə isə çox vaxt itirmədən, deməli, testimizin zahına geçsə alaq. Sizdən xahişim odur ki, kanala abunə olmağı və dəstək olmağı unutmayın. Çünki aşağıda buton işarəsi olacaq. Abunə olun ki, növbəti videolarımızdan gələcəkdə BSG videosunu yükləyəcəm bildiyiniz kimi. Və BSG-dən zəif qiymət alsanız bildiyiniz kimi nə olacaq? Yəni, BSG'den alsanız qiymətiniz o yazılacaq. Ona görə BSG videoları da gələcək. Bu videolardan sonra ona görə indidən kanala abunə olmağı unutmayın ki, bildiriş işarəsi gəlsin. Nəysə, ilk sualımız belədir. Eramızdan əvvəl 74-cü ildə Romada baş vermiş üsyana rəhbərlik edirdi. Bildiyimiz kimi, eramızdan əvvəl 74-cü 71-ci illərdə Romanın o zamançı quruluşu Respublika dövrüydü. Romada Respublika dövründə Spartak üsyanı baş verir və Spartak üsyanı bütün bölgəni əhatə edir. Lakin sonradan Kras, Pompey və digərlərinin köməyindən nə olur? Spartak üsyanı yatırılmış olur. Sual 2. Roma şəhərinin əsası qoyulmuşdur. Roma şəhərinin əsası eramızdan əvvəl 753-cü ildə qoyulmuşdur və bildiyimiz kimi Romul və Remin adı ilə bağlı olmuşdur. Əvvəllər onları Tibir çayına atırlar, amma sonradan bir canavar onu bəsləyirlər. Bir canavar onu bəsləyir və sonradan Romul və Rem Roma şəhərini qoyurlar. Roma şəhərinin əsasını qoyurlar, lakin Roma şəhərinin adı əvvəlcədən məlum olmadığı üçün onun arasında ixtilaf baş verir və deyirlər ki, hər əsə öz fikrini irəli sürür ki, məhz mənim adım olsun. Amma sonda Romul Remi sonda məğlub edir döyüşdə və onu öldürür və nəticədə Roma şəhərini Romulun şərəfinə adlanmış olur. Sual 3. Uyğunluğu müəyyən edin. Romanın tarixi dövrləri, padşahlıq dövrü, nöqtə-nöqtə imperiya dövrü, əlbəttə ki, respublika dövrü olmuşdur. Monarxiya dövrü olmayıb, demokratiya dövrü. Demokratiya və monarxiya olub, Monarxiya və demokratiya, demokratiya rejimdir. Krallıq quruluşdur, respublikada quruluşdur. Amma monarxiya da quruluşdur. Amma demokratiya rejimdir. Ona görə demokratiya ümumiyyətlə olub. Amma demokratiya, demokratik respublika olub da, yəni. Ona görə tarixi dövrlər nə olacaq? Padşahlıq, respublika və imperiya. Doğru cavab 3-də B variantı olmuş oldu. Sual 4. Romanın ən qədim əhalisinin nəslindən olanlar özlərini adlandırırdılar. Bildiyimiz kimi Romada 2 sivilisus, yəni vətəndaşlıq vardı və Roma əhalisi 2 hissəyə bölünürdü. Patrisilər və plebeylər. Patrisilər Romanın ən qədim sakinləri idilər. Plebeylər isə sonradan buraya gəlib və burada yaşayıb belə deyim, məskən salmış şəxslər idi. Bizdən isə ən qədim əhalisinin nəslindən olanlar əlbəttə ki, olacaq patrisilər. Doğru cavab A variantı olmuş oldu. Sual 5. Eramızdan əvvəl 509-cu ildə Roma tarixində baş vermiş hadisəni müəyyən edin. Eramızdan əvvəl 509-cu ildə Roma şəhərinin əsasını qoyması, xeyr, bu eramızdan əvvəl 753-cü, padşah hakimiyyətinin devrilməsi, bunu saxlayıq, Spartak üsyanının başlığı ilə üsyanın baş verməsi, bu eramızdan əvvəl 74-71-ci ildir. Plebeylərin Romanın tam hüquqlu vətəndaşına çevrilməsi, bu isə 3-cü əsrdir. Ona görə ASD variantları uyğun deyil, deməli nə olacaq? Doğru cavab. Deməli, doğru cavab B variantı olmuş olacaq. Padşah hakimiyyəti bildiyimiz kimi eramızdan əvvəl 753-509-dur. 509-cu ildə üsyan baş verir Romada, nəticədə padşah üsyan devrilir və hakimiyyətə respublika quruluşu gəlir. Doğru cavab 5-də B variantı olmuş oldu. Sual 6. Xronoloji ardıcıllığı müəyyən edin. Roma dövlətinin imperiya adlanmağa başlaması. İmperiya bildiyimiz kimi 30-cu ildən adlanmağa başlayır. Aksi burnu yaxında dəniz döyüşünün baş verməsi. Bu 31-ci ildi İmperator Konstantinin paytaxtı Vizantiyaya köçürməsi. Tiberi Qraxın xalq tribunu seçilməsi. İndi baxaq görək hansı olacaq. Ən birinci əlbəttə ki, Romanın Aksi burnu yaxındakı dəniz döyüşünün baş verməsi. Bu 2-dir bildiyimiz kimi. Sonra Roma dövlətinin imperiya adlanmağa başlanması Oktavian Augustun dövründən itibarəndir. Normalda 30-cu 27-ci ildən başlayır Romanın imperiya adlanması. 2. A, üz istəyim, Tiberi Qraxın mən görmədim tam. Tiberi Qraxın xalq tribunu seçilməsi, bu 133-dür eramızdan əvvəl. Birinci 4 olacaq. Sonra Roma imperiyasının, Roman dövlətinin imperiya adlanmağa başlaması olacaq. Sonra, daha doğrusu, bax, bir daha təkrarlayıram. Deməli, bunların indi bir-bir deyək. Roma dövlətinin imperiya adlanmağa başlaması. Bu nə vaxtdır? Deməli, eramızdan əvvəl 30. Aksi burnu yaxındakı dəniz döyüş 31, İmperator Konstantinin paytaxtı Vizantiyaya köçürülməsi. Bu 330-cu ildir bizim İranın 330-cu ildir. O 330-cu ildir bizim İranın. Tiberi Qraq isə eramızdan əvvəl 133-dür. Deməli ən birinci olacaq Tiberi Qraq eramızdan əvvəl neçə? 133. Biri 4-dür. Sonra Aksi burnu yaxını dəniz döyüşü 2, sonra Roma dövlətinin imperiya adlanmağa başlaması 1, ən sonunda Konstantinopolun paytaxtı Vizantiyaya köçürülməsi olacaq. Deməli 4 2 1 3 doğru cavab oldu.
Sual 7. Acından ölməkdən sakalın zərbəsindən ölmək daha yaxşıdır ifadəsi məxsusdur. Əlbəttə ki, bu Spartaka məxsus olmuşdu və Spartak öz sərkərdələrinə qeyd edirdi ki, nə olursa olsun artıq biz bir yola başlamışıq, yəni bir addım atmışıq. Onun görüşdə acından ölməkdənsə qılın zərbəsindən ölmək, döyüşərək ölmək daha yaxşıdır fikrini irələ sürmüşdür. Bu deməli 7-də doğru cavab Spartak oldu. 8. Uyğunluğu müəyyən edin. İtaliyan veto kolon. İtaliya buzovlar ölkəsidir 1-ə 1. Veto qadağan etmək deməkdir 2-A. Kolon isə əkinçi deməkdir. Əkinçi tacir mənalarına gəlirdi. Deməli doğru cavab belə olacaq. 1-ə 1 2-A A 3-C. 1-ə 1 2-A 3-C. Doğru cavab 8-də C variantı olmuş oldu. Sual 9. Eramızdan əvvəl 146-cı il Karfagin və eramızdan əvvəl 30-cu il Misir tarixinə aiddir. Deməli, əlbəttə ki, Romanın əyalətinin çevrilməsi idi. 146-cı ilə Respublikadan olmalıdır, xeyr. Yunanistanda Respublika quruluşu tam təsdiqini tapmayıb. Vətəndaş müharibəsinin baş verməsi, xeyr. Yunanlarla döyüşdə məğlub oldu. Misirlilərlə Yunanlar döyüşməyib heç. Karfagin ilə də hələ ki, tarixə məlum deyil. Respublika elan olmalarıdır deyil. Doğru cavab Romanın əyalətinə çevrilməsi. 146-da Karfagin Makedoniya Yunanistan Romanın əyalətinə çevrilir. 30-cu ildə isə bildiyimiz kimi Misir. Hətta Misiri kim öz əyalətinə çevirmişdi? Oktavian Avqust. Antoninin vuruşmada. 10-cu və sonuncu sual. Romada qulları adlandırırdılar. Əlbəttə ki, danışan alətlər. Yəni danışan əmək alətləri. Canlı ölülər qədim Misirdədir. Yad düşmən Qədim Hindistanda adlandırdılar. Kiçiklər isə Misirdə, deməli, xırda əkinçi və maldarlara verilən adı idi. Unutmayaq, hilotlar Spartadadır. İnsan ayaqlılar Yunanistandadır. Yad düşmən Hindistandadır. Canlı ölülər Misirdədir. Danışan əmək alətləri isə Romada olacaq. Belə ki, dəyərli izləyicilər, mən sizə bu testin izahını verdim. Ümid varam ki, bəyənmiş olarsınız. Sağ olun, salamat qalın. Gələn testin izahında görüşmək ümidi ilə. Hələlik.